Əsas tarixi ilə bağlı məsələlər, sıxıntılar çox yaşadım. 90-91-ci il tarixindən bağlı sıxıntılarım oldu. 91-ci ildən bəri sıxıntılar nədən oldu? Bir dəfə tarix qurdum və öyrə sevməyə. Amma təşəbbüsü. Həmələ gələm 90-91-ci il. Onun uzun arıq saçlıq bir qız idi. Yəni 91-ci gözüm qabağına gəlir. Öyrə təşəbbüsləri də valideynlərin təşəbbüsündən olmuşdur. Sizə yaxınlığı da düşürdü onları. O adam hal-hazırda sonra həyatım ondan yaxşı getmədi. Həyatım dağılan kimi oldu. Onlar bir dənə oğlan uşağı var. 20-21 yaşında bir sarımtıl rəngdə saçları arın açıq bir kişi oğlum var. Uşaq gəlir, o 4-5 yaşında ya gözüm qabana gəlir, 95-ci illər tarixindən. O dövrdən onun atasını atlaşı ilə nəsb oldu. Böyle çok böyle hoş insan değildi o adam. Her zaman sana protif ederdi. Öyle her şey isteyerdi. Uzun tersetli var. Üzünde o şıramı dolmalı dersimden bildiğimde. Senekar idi onun yüzü. Ev işlerinden, ev işleri geldi gözümün kabuğunda. Tikinti, lahiyeler geldi gözümün kabuğunda. Ev işlerinden meşgul. Tamir, remont, bu gözün qabağına gəlir, təmişlərin xeylimdə məşğul oldu. Sonra o çox əzab çəkdi həyatın onun sənə ailə dağılığından sonra. Sonra onun başına bir dəvə böyük pul problemi yaşadı. 95-96. Sonra o uzaq səfərə gitdi. Sən onun ikinci dəvə ailə qurmağını xəbərin oldu mu? İşdə. İkinci dəvə də ailə qurdu, onunla da taliyə çöndü. Üç dəvə həyat yaşayıb, o başından uzun ərib. Həm siz, həm ikinci arvadı ki, üçüncü dəfə də bu adam evlənmir. Sonra o bir daha polisli problemi doğdu. Tutmaq istəyirlər onu. 98-97-ci il tarixində. Sonra sizdə ev problemi yarandı. O əvvəl qaldığınız ev hamınız bir qalırdınız. Qayının ətərin hamınız bir qalırdı. Çünki o vaxt ev problemində var idi. 96-98-ci illərin oktyabr-noyabr ayları tarixində. Ondan sonra da yani farklı diyorlar, sen bir de evsiz kaldı. Ben sonra mamam gel yandı yaşadı. Şimdi görmüyor, hiç ikisini görmüyor. Atan çok öldü tabi, ölü bak size eve girdiler. Biri ürek nihayetinde. Atan da ürek problemi. Ürek taşımamaz bu, ürek gelir gözümün kabuğuna. Ürek gelir ve ürek boğuntuk yani onun dünyasını değişti. Ürək nahiyyəsi bu təzə ölümdür. Və iki dəfə infarkt vurdu adamı. Və boğulmadan dünyasını değişti. Allah rəhmət eləsin. Və mama, hətta sizin ailəniz el eləmişdilər ki, sən o qədər cadı yaşadın ki, piyan kim olurdun? Onda uzun saçlı bir qız idi. Sonra bu qız ayırdı. Və o zamanlar ki, ekstrada yazı ki, cadıdan da gör, necə eləmişdilər ki, sizlər evdə ham qarışmışdı bir-birinə. Bütün bacı, qardaş, hamısı qarışmışdı. Çox da böyük ailə olmamışsınız. Sənə 5 nəfər. Siz özünün 3 uşaq olmalı dəsində. Çünki ilk sırada 3 gəlir gözümün qabağına. Biri ölübdür. Tabut gəlir gözümün qabağına. Yəni kişi xaylarıdır. Və qardaşım təsəddüfən ölübdür. Öyle hadisə kimi olubdur. Qəza kimi ölübdür. Səsdə qəza gəlir. Avariya gəlir. Maşın qəzaları gəlir gözümün. Hədəbə edilir. Səsləri qonun avariyadan dünyasını dəyişir və hal-hazırda ondan sonra qaldı, o ana ondan sonra xəstələndi. Hətta rəhmətli ana Şəki xəstə tutdu ondan sonra. Ona siz bu ödə bu hadisə şəhər daxilində olmuşdu, şəhərdə kənarda olubdu, yol qırağında. Böyük bir maşın gəlir gözümün qabağına, 4 dənə yol gəlir. Və orada sonra da maşın çevrilər ki, Allah rəhmət, yanında bir nəfər dolub onu. İki nəfərlə olublar. Düzdür. Həyəcanlanmır. Yəni, yadına salıb, o əhvatları yadına salıb, amma həyəcanlanmır. O, onu deməliyəm. Doğru, proqnozda var. Və ondan sonra mama şəkərdə tutuldu və hətta mama şəkərdə sonra qışlarında problem yarandı. Qışlarında problem yarandı, mama gözlərində də problem yarandı. Sonra o da rəhmətə getdi. Sonra onlar üç dağlı ev görürəm sənə.
Sizde iki ev var idi. Üstad ev, balaca evler geldi. O sizin evinizdi. Sen isteyenler çok oldu sonra. Ama hiçbir de alınmadı. Sonra bir müddet tek kaldım. Oğlumla beraber. Oğlum biraz çok hoca şuaktı. Çok hadise töredi sana karşı. Böyle pis oğlan değil, işle bağlı sıkıntı yaşıyor. Göremdi. Onun bir kız problemi var idi. Evvel bir kız ilişmişti, onu bilirdim. O da kız gelir gözümün kavağına. 2012-13 yıl tarihinde geçerli. O kız evlenmek niyetine ilişmişti. O burada evlenmek gözümün kavağına gel, o kız bunu el almıştı sadece onu. Saçları şabalı saç. Öteki kızı Müslüman'a okşamadı. Lezgine tatla karışığı vardı. Ha, danışıklı biraz Rus tebegeli danışıklı, tat kimi danışıklı vardı. Ki o kızla bunu evlenmeye olmazdı, ses gelmiyor sinyalı gibi. Şimdi siz evlendirmek istiyorsunuz onu, oğlunu. Bir yakın adam var, bir yakın adam bakmışsın. Onlar iki uşağı, o kız tanıdı, bir bacı bir kardeş olmalıydı, onlar iki bacı olmalıdır. Biri bir kişi kimiydi, kızı o kişi yok ama bir bacı, iki bacıdılar. Kız sabahlı kızdı bir, təhsilli kızdı. Doktor olmak, o bir bacı olmak istedim, olamadı, müəllimə gəlir gözümün qabağına. Ona başvurdular. Çünkü sesle gözümün qabağında müəllimə gəldiyinə görə, burada müəlliməni görürəm. Hal-hazırda o müəllimə qız almaq istəyirsiniz. O da kismətdə var, insan onda bir dana tam dəqiq deyil. Sizdə biraz çox soyuqluq var yaxınlarda, ailədə. İkinci dəfə kəbirlə bir adamla evləndi. Pis adam deyil o, o yaxşı adamdır. Ama hala kızı sen çok cadıdasın. Ne kadar təmiz etsin cadılar bilirsin. Qəbir sanıqlar nədir, evin ətrafı nədir. Bu boyda bu 14 il ərzində burada ne kadar təmizlenmək gerekiyor. Hətta evin ətrafında o ızdan etdiyim 3 tane ev var ha. Onun ətrafında bir mağazı var. Mağazın yanında moyka var. Market kimi yerdir. İşte biz orada 4 yolda, oradan çıxatırmışlar, turbanın dibinden. Orada bu tarafa təzə çıxalım bu. Qəbir sanatdan da mamanın qəbir tərəfindən çıxatımıza bir dəfə. Hətta 4 yol balota kimi gəlir gözümün yanında, su yığın. Orada təpə kimi yer, təpə kimi yer, orada evin düz böyründə çıxatırmışlar. Evin içində təmizlərsən, evin içində qurt yağlaşırlar görürsən, paltarlarında qurt yağlaşırlar, ikinci tarafda zalda. Yen koysana tüm rengi. Limon, biri limon vette aboydu. Zal. Krem. Krem. Bak limon. Bak o evde, orada da kurt yağlaşçaları olubdu. Ve hatta prognoz da gelir ki de. Aha diyen bir deyge sabır ol. Sizde o iki, üç tahta birinde balaca otaklı da, oğlan etan otaklı da vardı. Döşeğin içine bakmışsın da. Döşeklerden döşek geldi gözümün kabağına, düğün sapılar ve iğneler, şişe kırıntı da vardı. Çıxartmışam. Çıxartmışam. Siz çıxartmışam, ben gözümün kabağına geldiğine göre deyirəm çıxartmışam. Bu sizi, ben bu hadisə olub ki siz bu deyin. O prognozlar gəlir. Hatta bir de şəkilə de eləmişdilər. O vaxt onu kim çıxarıbdı? Şəkilə eliblər ki, basırıblar, sən şəkilini eliblər, bəxtin bağlansın, taliyin udar alasın və hətta prognoz gəlir ki, mənim görücülüyümə görə ki, iki də böyük xəstələnmişdim. Piyan kimi olursan, bir anda atkıçıda olursan, zaman yıxılırsan. Amma bunlar da hamısı onun əlamətləridir. İndi də o ikinci yaşadan kişi yaxşı adamdır, pis adam deyil, amma biraz yola getmişsən. Biraz yola gedir onunla. Onun da problemleri, o da sabah adamdı. Özü rehberiyyat işleyirdi, yani bu müdüriyyat göstereyim, gözümün kalma, dövlət memuru gel. Bir de bu, bu torpaq məsələsidir, burada biri var mülk, iki cür mülk var da, biri var ev, gəzmir, biri var torpaq, o torpaq gəlir gözümün kalma. Hətta prognoz onu göstərir ki, deyir, torpaq, o satılmalıdır, ələ satılmaqdır. Bir de daşxanadır, karxanadır, karxana gəlir gözümün kalma. Ay sağ ol, karxana gel, ay ses gel, bir de bir de gel, kariyerde karxana gel de.
Hatta çarxana gözümün qabağına gəli. Kör çarxana bu olub. Bir dəfə bu çarxana üstündə böyük mübahisələr olubdu. Onu qoyub çıxıbdı. Hə, böyük, öyle şəh, iki rəhbi, üç rəhbi olubdu şəhərlər. Olan böyük mübahisələr olubdu. Aldadırlar onu. Çıxıb, elə bir ki, papağını götürdü, çıxıbdı. Onun problemi odur, böyük mübahisələr olubdu, böyük orada, ondan sonra bu adam düşüb ziyana. Hələ hətta indiyə qədər bu cərimədən çıxa bilmirəm ki. İndi əraziləri var, satmaq istəyir onu. Bir də yeni bir ev almaq istəyirsiniz. Sabahı satmaq istəyirsən. Satıb həyat evi dikmək istəyirsən. Torpaq gəlir gözümün qabağına. Amma mən məsələyə görəm ki, torpaqdan çox sən birbaşa həyat evi alasan. Sən fikir misəcəksən, torpaq alıb dikmək istəyirsən. Bak, indiki fikrim budur. Mənim fikrim budur, bəli. O da prognoz da deyəndir. Torpaq gözümün qabağına gəlir. Bura, səs də elə gəlir gözümün qarşısında, o da sənə göstərir məndə. O da önəmli fikirdir, amma bir şey də var ki, o həmin dediyim fikir mənim görüldüyümdə 15-ci illərin axırları 16-cı illərə gedir. Çünki sənə güclü bağını, sənə təhsil zavala cadə edirlər, yol açıda bilmirsən. Və nə qədər doğalarsa, hətta o ax telefondan, telefon sənə telefondur. Hanım ona gəlir. Açmaya iyi bakıyorsan, ak telefon. Orada o kişiyle de biraz uğraşmışsan dünenle. Bak hatırla değil, pis adam değil, valla pis adam değil. O da hayattan yarmıştı. Seni çok sev. Oğlum da biraz felaketli. O kızı dedi, gel kızı talep, o müəllimə kızı alın. Alacağım. İngiliz mi o yaxşı bilir kız? İngiliz mi? Ona bir AB isim gelir gözümün kalın. İngiliz mi? Olur, olur. Hatta AB harfler gelir gözümün kalın. İngiliz müəlliməsi gelir gözümün kalın ama bu kızı da almak karar vermişsin artık. Çok istiyorum. Ama onun anası normal adamdı, atası egoist kişidir. Siz ama tersine fişeceksiniz. Atası mülay, atası razı olabilir. Çünkü kızı anası tarafı isteyen var. Araştırın ben diyen çıkacağım. Dedi bunları söylemişim yani. Ama kız okuyor. Terbiye de kızdı. Yani bu yakınları görmüşsünüz. İşte zeminde hem de danışlar gelirdi. Oğlu istiyor. Oğluna bir hafta bundan sonra avarim olmuştu. Ay o ödülüm doktoru vallahi ben. Az kalp kamaza girirdi ki yazan. Estağfurullah. Allah koruyor. Dedi ki ne, o da dostumla bara var imiş. Ya, onu düşürüp de yol terk edende kurukta. Bana daire bir kuruk geldi gözümün kalın. Daire geldi. Hatta daire yakınlaşanda hemen alsın. Ona göre sen de bu hala kızı, bunu koru, yine koruyun oğlumuzu. Oğlun talihi yakışırdı. Ama seyahatinde biraz gelip, seyahatine keçerek, düz talihe tokunduk, seyahate gelip. Seyahatinizde problem var. Oğulma, tenki nefesli. Bir de sen de bu karaciğerine bir baktırasın. Karaciğerinde problem var. Hatta karaciğerinde ses de gelir ki, ben prognoza göre ki, karaciğerinde berkime. Bərkimə gəlir, qara ciyərdə bərkimə olduğuna görə, o qara ciyərdə bərkimə olduğuna görə, bax, bu şeylər yaranıbdır. O bir baxdırasın. Orada bir az şıram kiməsə görürəm. O xalq fasonudur, bərdədə. Orada o qara ciyərin üstündədir, düyündə. Amma bu hipotet, yəni elə şeylər şüalları yox. Əməliyyət də yox görünmür. Ancaq cadını tez-tez təmizləyəcəm, xristiyansı təmizləyəcəm. Təmizləyəcəm. Ya, evdə şamlar gəlir gözümün qabağına, hər zaman şam yandırırsan. Ne kadar şam yandı zaten? Yaşlar da orada. Dünen yok sıranı yandı bize. Her gün yandı. Telefon şamlar geldi gözümün kabağına. Ama bunu düzeldi bize. Temizleyelim daha var. Yok pis şey değil de. Olsun da birbirine birbirine kardeşler. Ne emniyeti var ki orada? Ya bu sil deliysen ne şamlar? Ama farklı olarak temizleme gelirse zaşit etmeyi lazım. Zaşit olunmalı ki. Zaşit olunmalı ki. Sen de reaksiyon verirsin. Çünkü sıkıntını hala yaşayacaksın. Oğlunda da oğlunun seyahatinde, onun seyahatinde biraz problem var. Başın ailesinde. Bir de bu adam tez hücretleşir, fikir verirsen mi diye. Bir de bunun mədəsinə bir baktırırız oğlunun. Mədəsinde de problem. Ayaklarında o vaxtı zərb almışdı. Ayaklarında yıxılma kimi. Ayaklarında ciddi problem. Siz mədəsinə bakın. İtalyanda da yani o müəllim kız dedim ki, yani tekrar həmin programı gəlir, alabilirsin ama ana biraz egoistliği edecek. Yok sözü demeyecek ama biraz egoistliği edecek. Ve məlumatın olsun. Mesela həll edin, sonra evde bir gecə olacak. 25-25.